Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Ulislam Allahşükür Paşazadənin Azərbaycan şimal rayonlarına səfəri başlayıb. Qafqaz Müsəlmanları İdarəsi sədri öncə Qubada dini icmaların rəhbərləri ilə görüşüb. Şeyx bildirib ki, bəzi qüvvələrin tolerantlığımıza, bərabərliyimizə, din-dövlət münasibətlərinə zərbə vurmaq eyni zamanda dövlətimizi zəiflətmək və dövlətə mənəvi cəhətdən təcavüz etmək imkanlarının yarandığını hiss edirəm. Bu təcavüzlər həm ölkənin cənub, həm də şimal bölgəsində öz təsirini göstərir. Son vaxtlar isə bu hallar daha çox şimal bölgəsində müşahidə olunur. Allahşükür Paşazadə bir daha Suriyaya döyüşməyə gedənlərə səslənib. Bəzi gənclərimizin düşünmədən xaricə gedib öz ehtiraslarını Suriyada mı, başqa yerlərdə vuruşlara gedib qatılmaları, mən bir daha bir ata kimi oğula nəsihət verən kimi bir daha çağırardım ki, eləməsinlər. Çünki Qarabağ boyda bizim dərdimiz olduğu halda və onların gedib başqa yerlərdə qan tökməliyi, o heç də o şəhidlərin qanı qarşısında onlar axirətdə cavab verəcəklər. Onlar o torpaqlar üstündə bizim uşaqların, balalarımızın qanı tökülüb. Onları müdafiə eləmək, onları demək, torpaqları azad eləmək bizim borcumuzdur. Şeyxülislam Azərbaycan qanunlarına əməl etməyən dindarlara qarşı birgə mübarizə aparmağın vacibliyini də bildirib. Bugün özünü Vahabi, Nurçu və Təkfirçi adlandıran şəxslər öz siyasətlərini Azərbaycan dövlətçiliyinə qarşı aparmamalıdır. Hər bir dövlətin öz qayda qanunu var. Əgər bu insanlar dövlətin qanununu qəbul etmirlərsə, onlara qarşı birlikdə mübarizə aparmalıyıq. Bununla mübarizə aparmaq tək mollaların işi deyil, hamı bu yolda bir olmalıdır. Allahşükür Paşazadə belə deyib. Qubaya səfəri zamanı Qafqaz Müsəlmanları İdarəsinin sədri Quba Memorial Soyqırımı kompleksində ziyarət edib. Sonra Şeyx Ulislam Allahşükür Paşazadə Quba rayonunda yerləşən Hacı Cəfər məscidi ilə tanış olub. O məscidin təmiri üçün 10 min manat pul ayırıb və məscidə dini ədəbiyyat bağışlayıb. Şeyx Ulislam bildirib ki, ölkədə din xadimləri üçün xüsusi təkmilləşmə kurslarına start veriləcək. Bu yaxınlarda biz başlayacaq yəqin ki, xüsusi təkmilləşmə kursları yaradacaq. Din xadimlərimiz üçün xüsusi təkmilləşmə kursu və bu kursda 50 nəfər gəlib bir ay orada kursda keçəcəklər və biz onları istəyirik ki, yeni şəkildə, yeni formada, yəni dindarlarla, cəmaatla danışıq formaları onlara öyrədək. Yəqin ki, bu işdə bizə dövlət də bu işdə bizə köməklik göstərəcəkdir. Allahşükür Paşazadə Xaçmaz və Qusarda da dini icmaların rəhbərləri ilə görüşəcək. Görüşlər dini maarifləndirmə xarakteri daşıyır. Nərmin Əhmədli, Yurd Xəbər.